Salam hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Ramiz Mehdiyev işdən azad edilmiş məmurları başına yığıb ikinci bir hakimiyyət yaradır. Bu fikirləri saytımıza açıqlamasında Qorxmaz Hüseynovun Azersun'un sədri vəzifəsindən azad edilməsi və adı korrupsiyada hallanan digər sabiq məmurların vəzifədən çıxarıldıqdan sonra barələrində heç bir tədbir görülməməsinə münasibət bildirən Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. Hafiz Hacıyev bildirib ki, işdən azad edilən milyarder məmurlar dövlət üçün təhlükədir. Təkcə Qorxmaz Hüseynova aid deyil, məmurların uzun müddət hakimiyyətdə qalması qəbul edilməzdir. Bu kadrların əksəriyyəti zaman-zaman doğru işlər görsələr də nöqsanları da çox olub. Məmurlar milyardları yığır, işdən çıxarılandan sonra da hakimiyyət sevdasına düşürlər. Misal üçün, Eldar Mahmudov evə buraxılmamalıydı. Ramiz Mehdiyevin əlində milyardı var. Onu niyə sərbəst buraxırdılar? Prezident İlham Əliyev kadr islahatları aparır. Ancaq ona maneçilik edən qüvvələr həddindən artıq çoxdur. Əldə olan milyardlar Azərbaycan dövlətinə xeyir gətirməyəcək. Gənc kadrlarda özlərini doğrultmurlar. Bunu açıq demək lazımdır. Ağstafanın icra başçısı arvadına 300 minlik maşın alıb. Neftçalanın icra başçısı şəhid ailələrini, qaziləri qəbul etmir. Dövlət başçısı deyir, gedin xalqın içində. Onlar da gedib xalqın düşməni olurlar. Azərbaycan ordusunun vətən müharibəsində itkin düşən daha bir hərbi qulluqçusunun nəşi tapılıb. Döyüşlərin ilk günlərində itkin düşən Mingəçevir sakini 1990-cı il təvəllüdlü Tağıyev Pərbiz Hafiz oğlunun nəşi su qovuşan Tərtər istiqamətində aşkarlanıb. Onun torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olduğu təsdiqlənib. Tağıyev bugün saat 14-də Mingəçevir şəhidlər xiyabanında torpağa tapşırılıb. Qeyd edək ki, o subay idi. Allah rəhmət eləsin. Marketdə yeyinti məhsullarını yararsız hala salaraq sosial şəbəkələrdə paylaşan şəxslərdən biri Rüstəm Orucov, General Novruzəli Orucovun oğludur. Orucov və onun tanışı Xəyalə Vəliyeva bir neçə gün əvvəl marketlərin birində qida məhsullarını qəsdən yararsız hala salıb və bunu mobil telefon vasitəsilə çəkib sosial şəbəkələrdə paylaşıb. Onlar Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən polis orqanına gətirilib. Mağazaya dəymiş maddi ziyan ödətdirilib. Qeyd edək ki, 2017-ci ilin iyulun 3-də Bakı şəhər sakini Orucov sürücülük hüququndan məhrum olunmasına baxmayaraq idarə etdiyi BMW markalı 10OG300 dövlət nömrə nişanlı avtomobillə yol hərəkəti qaydalarını pozduğuna görə ona əsaslı irad bildirilmiş və sürücü Sənan Səmədov idarə etdiyi marşrut avtobusunu 8 dayanacaq təqib edərək sərnişinlərin narahatlığına və insanlarda vahiməyə səbəb olub. Vətəndaşların gözü qarşısında bir qrup şəxslə həmin sürücüyə xəsarətlər yetirərək xuliqanlıq edib. Binəqədi rayon məhkəməsinin hökmü ilə ona 4 il 6 ay müddətində azadlıqdan məhrum edilmək işi verilmişdir. İndoneziyada tibb şirkətinin koronavirusla bağlı dəhşətli fırıldağı üzə çıxıb. Şirkət istifadə edilmiş test çubuqlarını yub yenidən təkrar satırmış. Təkrar çubuqlardan hava limanındakı test məntəqəsində istifadə edilib. Şirkət 9000-dən çox test çubuğunu təkrar sataraq 125 min dollar gəlir əldə edib. Aralarında şirkət rəhbərlərinin olduğu 4 nəfər həbs edilib. Testi həyata keçirən həkimlərin məsələdən xəbəri olub-olmadığı isə araşdırılır. Ötən gün sübh saatlarında Bakı şəhər Qaradağ rayonunda tanınmış müğənni Aslan Hüseynovun ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi ilə bağlı bəzi məqamlar üzə çıxıb. Magistralın 60-cı kilometrliyində Ələt qəsəbəsi ərazisində 1967-ci il təvəllüdlü Aslan Hüseynovun sürdüyü BMW markalı avtomobilin qarşıda hərəkət edən KAMAZ markalı yük maşınına çırpılarkən saatda təxminən 90 km sürətlə hərəkət etməsi müəyyən edilib. Belə ki, sübh saatları insanların yuxuya ən çox ehtiyac duyduğu vaxt hesab edilir. Həmçinin sürət həddinin yüksək olmasına baxmayaraq müğənninin baş nahiyəsindən ağır zərbələr alması onun kəməri taxmaması versiyasını gücləndirir. O da məlum olub ki, hadisədən dərhal sonra yaxınlıqdakı şəxslərin köməkliyi ilə Hüseynovun cansız bədəni maşından çıxarılıb. Lakin oradakı insanların heç biri ölən şəxsin tanınmış müğənni olduğunu bilməyib. Çünki baş nahiyəsində çoxlu qan olduğundan Hüseynovun üz nahiyəsi tanınmaz halda olub. Yalnız morqa gətirilib yuyulduqdan sonra oranın əməkdaşları vəfat edən şəxsin müğənni Aslan Hüseynova oxşadığını bildiriblər. Bundan sonra onun ailə üzvləri xəstəxanaya dəvət edilib və tanınma prosesi keçirilib. Hazırda iş üzrə zəruri istintak tədbirləri davam etdirilir. Qeyd edək ki, bu ilin 17 may tarixində Aslan Hüseynovun 54 yaşı tamam olacaqdır. Ötən ay isə onun anası vəfat edib.
Azərbaycan Yazıçılar Birliyinin birinci katibi xalq şairi Fikrət Qoca vəfat edib. Dəyərli sənətkar 1935-ci il avqustun 25-də Ağdaş rayonunun Kötanarx kəndində anadan olub. O, 85 yaşında dünyasını dəyişdi. Xalq şairi Fikrət Qoca birinci fəxri xiyabanda torpağa tapşırılıb. 2020-2021-ci il tədrisinin yaz semestri üzrə də sosial baxımdan əsas əhali qrupuna aid edilən ailələrin üzvü olan və ödənişli təhsil alan tələbələrin təhsil haqqı xərcləri dövlət tərəfindən ödəniləcək. Emin Əmrullayev bildirib ki, bu məqsədlə 14 milyon manat vəsaitin ödənilməsi nəzərdə tutulur. ABŞ-ın Colorado ştatında itlərini gəzintiyə çıxaran 39 yaşlı qadını ayı yeyib. Aprelin 30-da sevgilisindən xəbər ala bilməyən şəxs itləri evin önündə gördükdən sonra onu axtarmağa başlayıb və qadının parçalanmış cəsədi ilə qarşılaşıb. Hadisə yerinə gələn təhlükəsizlik əməkdaşları yaxınlıqda ayı tükü və nəcisi aşkarladıqdan sonra qara ayı ilə balalarını tapıb. Aparılan ekspertiza nəticəsində ayıların mədəsində insan qalıntıları aşkar edilib. Colorado Park və Vəhşi Təbiət Xidmətindən bir daha belə halın təkrarlanmaması üçün ayıların öldürüləcəyi bildirilib. Qeyd edək ki, son 50 ildə Colorado'da 3 belə hadisə yaşanıb. Sabaha olan hava proqnozu da ürək açan deyil, belə ki, Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli az yağış yağacağı gözlənir. Məlumata görə, arabir güclənən şimal-qərb küləyi əsəcək, səhər cənub küləyi ilə əvəz olunacaq. Odur ki, soyuq havada özünüzü qoruyun. Bugün sizə çatdıracaqlarımız bunlar idi. Sabah bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.